Ayırbı 24'ün canlı efirinde iş vaxtı devam edir. Bu arada Azərbaycan-Ermənistan dövlət sərhədində vəziyyət gərgin olarak kalır. Təbii ki, ermənilərin təxribatı nəticəsində bəzi məqamlar yaşanıb. Bunlara biraz sonra ekspertlərlə aydınlıq gətirəcəyik. Təbii ki, hadisələrə dərhal reaksiya vermək bizim işimizin əsas istiqamətidir. Əvvəlcə anonslara diqqət yetirək. Azərbaycanda karantin qaydaları sərtləşdirilməyəcək. Səhiyyə Nazirinin birinci müavini, nazir vəzifəsini müvəqqəti icra eləyən Teymur Musayev həmçinin dördüncü dozanın tətbiqi ilə bağlı məsələyə də aydınlıq gətirib. İbtidai sinif müəllimləri həm keçən il, həm də bu il imtihanlarda köçürməyə şərait yaradıblar. Dövlət İmtihan Mərkəzi imtihan nəzarətçiləri ilə bağlı hesabatını təqdim etdi. Eksternat imtihanları üçün onlayn sənəd qəbuluna start verilib. Bakı Şəhər Təhsil İdarəsinin rəsmisi ilə bu məsələnin detallarını danışacağıq. Avropada təbii qazın qiyməti yenidən 1000 avronu öpdü. Ötən sutqa ilə müqayisədə qiymət 5,7% artıb. Anonsları təqdim etdiyi keçirik saatın əsas xəbərlərinə. Ermənistan tərəfinin törətdiyi təxribata cavab olaraq qarşı tərəfə məxsus tank əleyhinə qurğu və mina atan məhv edilib. Sərhəddə vəziyyət gərgin olaraq qalmaqdadır. Hazırda döyüş əməliyyatları davam edir. Müdafiə Nazirliyi sərhəddəki vəziyyətlə bağlı ictimaiyyəti mütəmadi olaraq məlumatlandıracaq. Hazırda koronavirus pandemiyası ilə əlaqədar heç bir sərtləşdirilmiş karantin qaydalarının tətbiqi nəzərdə tutulmur. Bunu Səhiyyə Nazirinin birinci müavini, nazir vəzifəsini müvəqqəti icra eləyən Teymur Musayev deyib. O əlavə eləyib ki, dördüncü dozanın tətbiqi ilə bağlı heç bir qərar verilməyib. Hələlik booster doza tətbiq olunur. Ona görə də hər hansı bir proqnoz vermək çox çətindir. 2021-ci ildə Azərbaycanın ümumi daxili məhsulunun artımı İqtisadiyyat Nazirliyinin proqnozlarına əsasən 5% üstələyəcək. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Milli Məclisin bugün keçirilən iclasında 2022-ci ilin dövlət büdcəsinin müzakirəsi zamanı deyib, bildirib ki, büdcə layihəsi çərçivəsində Azərbaycan iqtisadiyyatının inkişafı, iş yerlərinin artırılmasına dövlət investisiyaları 2,8 milyard manat təşkil eləyəcək. Bu isə 2021-ci il üzrə analoji göstəricini 850 milyon manat üstələyəcək. Rusiya prezidenti Vladimir Putin ilə İranlı həmkarı İbrahim Rəisi arasında telefon danışığı olub. Tərəflər Qarabağa dair müzakirələr aparıblar. Rusiya və İran liderləri həmçinin Əfqanistan, Suriyadakı vəziyyəti də müzakirə ediblər. Rəsmi Kreml Kabildə sülh və sabitliyi təmin eləməyə hazır olduğunu bildirib. Ali təhsil müəssisələrinin qəbul imtihanının ikinci mərhələsində əsasən tarix, coğrafiya, xarici dillər və ibtidai sinif müəllimləri, buraxılış imtihanlarında isə fizika, əmək və ibtidai sinif müəllimləri köçürməyə daha çox şərait yaradıb. Bu barədə Dövlət İmtihan Mərkəzindən məlumat verilib, qurumun hesabatına əsasən ibtidai sinif müəllimləri həm keçən il, həm də cari ildə qəbul və buraxılış imtihanlarında köçürməyə daha çox şərait yaradıblar. Respublika üzrə pensiyaçıların ümumi sayı 1 milyon 200 min nəfərdən çoxdur. Dövlət Sosial Müdafiə Fondundan verilən məlumata görə bu da ölkə üzrə ümumi əhalinin 12%-ni təşkil edir. Yaşa görə pensiyanın orta aylıq məbləği 358 manatdır. Pensiyaçıların 55,5%-ni qadınlar, 44,5%-ni isə kişilər təşkil edir. Rejissor Rüfət Həsənovun Daxildəki Ada filmi 94-cü Akademiya mükafatlarında Azərbaycanın namizədi olaraq təsdiq edilib. Kinematografçılar İttifaqının Oscar Komitəsinin seçimi ilə müəyyənləşən film xarici dildə ən yaxşı film nominasiyasında ülkəmizi təmsil eləyəcək. Qeyd eləyək ki, Oscar mükafatlandırma mərasimi gələn ilin martın 27-sində keçiriləcək. Saatın bəli, əsas xəbərlərini tamaşaçılarımızla bölüşdük. Biz isə digər istiqamətlərdən davam edəyək. Nərmin Kərim ilə danışacağıq hazırda. Birbaşa bağlantıda bizi gözləyir. Hər gün gündəmin əsas hadisəsi ilə bağlı birbaşa bağlantıda Nərmin Kərim müxtəlif araşdırmaları bizə təqdim edir. Nərmin, hər vaxtın xeyir olsun.
Hər vaxtın xeyir olsun Rəhman, hər vaxtın xeyir olsun Fidan. Bəli, hazırki mövzumuzdan danışmaq istəyirəm. Heydər Əliyev adına Beynəlxalq Hava Limanındayıq və burada məsələ nədən ibarətdir, o barədə danışmaq istəyirəm. Qarabağda Urbisi adlı fotosərgi həyata keçirilir. Qarabağ Dirçəliş Fondunun təşkilatçılığı ilə və mövzu nəyə əhatə edir? Bu barədə də məlumat verim. Qarabağ işğaldan öncə və işğaldan sonra mövzunu əhatə edir, amma istəyirəm daha detallı məlumat alaq və fondun mətbuat xidməti rəhbəri Pərvin xanım Məmmədov hazırda bizimlə birbaşa canlı bağlantıda. Hoş gördük sizi Pərvin xanım. Hoş gördük. Təşəkkür edirəm ilk öncə tədbirimizi gəlib işıqlandırdığınız üçün. Qeyd etdiyiniz kimi Beynəlxalq Hava Limanında Gömrük Komitəsinin təşəbbüsü ilə bir ay müddətində, bugündən etibarən bir ay müddətində Qarabağda Urbisit fotosərgisi nümayiş olunacaq. Ümumiyyətlə, Qarabağ Dirçəliş Fondu Qarabağda Urbisit fotosərgisini müxtəlif platformalarda nümayiş etdirir. Çünki bilirsiniz ki, Azərbaycan Respublikasının Prezidenti tərəfindən yaradılan Qarabağ Dirçəliş Fondunun əsas məqsədlərindən biri də bütün dünyaya Qarabağda baş verənləri çatdırmaqdır, dünya ictimaiyyətini göstərməkdir. Və bu fotofaktlar hamısı Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Səyyidən Qarabağ Center layihəsi internet resursunun materialları əsasında hazırlanıb və hal-hazırda digər böyük beynəlxalq alışveriş məkanlarında da hal-hazırda bu sərgimiz nümayiş olunur, amma Beynəlxalq Hava Limanında bugündən etibarən olacaq. Biz bilirik ki, şəhərə gəliş nöqtəsi, ölkəyə gəliş nöqtələrindən biridir Beynəlxalq Hava Limanı və burada təkcə bizim soydaşlarımız deyil, eyni zamanda digər ölkələrin nümayəndələri də gəlirlər və gördüyünüz kimi elə bir yerdə yerləşdirilib ki, foto sərgi hər kəs mütləq şəkildə gəlib bu fotosərgindən tanış olmaq imkanı əldə edir və Gömrük Komitəsinin könüllüləri var burada, gömrükçi könüllülər. Həmin bu könüllülər yaxınlaşan, sərgiyə yaxınlaşan ziyarətçilərə, havalimanına istifadə edən ziyarətçilərə bu fotoşəkillərdə göstərilən əraziləri, bölgələri, tarixi abidələrimizi haqqında məlumatları çatdırırlar və gördüyünüz kimi şəkillərin üzərində QR kodları əks olunub. Həmin o QR kodlara daxil olmaqla, öz mobil telefonları ilə birbaşa keçid edirlər Qarabağ Dirçəliş Fondunun web səhifəsinə və yaxud da ki, Qarabağ Center layihəsinə və həmin bu QR kod vasitəsilə daxil olub iyanə də edə bilirlər. Çünki biz bilirik ki, Qarabağda çox təəssüf ki, dağıntıların miqyası həddindən artıq böyükdür və bu dağıntıların miqyasının nə qədər böyük olmağına asılı olmayaraq hər birimiz həmrəlik göstərərək daha tez bir zamanda bu bölgələrimizi dirçəldəyəcəyik və cənnətə çevirəcəyik. Cənab Prezident hər zaman deyir ki, Qarabağ cənnətə çevriləcək və bu prosesdə, bu mühüm misiyada hər birimizin iştirakı çox vacibdir. Amma əlbəttə ki, bu prosesi insanları cəlb etmədən öncə zərərin miqyasından tanış etmək çox vacibdir və bu sərgilərin təşkil olmasında da ən başlıca məqsəd işğaldan öncə Qarabağımız necə idi və erməni vandalizminin nəticəsində hazırda Qarabağdakı vəziyyət necə idi, hansı formadadır. Bilirik ki, tarixi abidələrimiz dağıdılıb, yaşayış məskənlərimiz dağıdılıb, ekologiyamıza çox ciddi zərər dəyib və bu zərərin miqyası barəsində bütün həm öz soydaşlarımıza, harada yaşamasına asılı olmayaraq vətəndaşlarımıza, eyni zamanda da dünya ictimaiyyətinə biz bütün bu həqiqətləri çatdıraq. Çox təşəkkür edirik Pərvin xanım ətraflı məlumat verdiyiniz üçün. Fidan və Rəhman, bizim sizə çatdıracaqlarımız bundan ibarət idi. Buyurun, söz təkrar sizdədir. Təşəkkür edirik Nərmin sənə maraqlı bağlantıya görə. Tamaşaçıların diqqətinə çatdıraq ki, əməkdaşımız Nərmin Kərim bizimlə birbaşa bağlantıdaydı. Biz isə vaxt itirmədən digər vacib bir mövzuya keçək. Vacib mövzu təbii ki, Azərbaycan-Ermənistan dövlət sərhədində baş verən təxribatla bağlıdır. Təbii ki, ermənilərin törətdiyi təxribatdan söhbət gedir. Son məlumatlara görə erməni tərəfi artilleriya qurğularından istifadə edirdi və Azərbaycan tərəfi adekvat cavab verib, ermənilərin artilleriya qurğuları, tank və min atanları məhv edilib. Ən son məlumat ondan ibarət idi ki, Azərbaycan tərəfinin iki yaralısı var. Hərbi qulluqçusu yaralanmışdı. Bildirilib ki, son xəbərlərdən birini oxuyum, sərhəddə vəziyyət gərgin olaraq qalmaqdadır. Hazırda döyüş əməliyyatları davam edir və Müdafiə Nazirliyi sərhəddəki vəziyyətlə bağlı ictimaiyyəti mütəmadi olaraq məlumatlandıracaq. Bir daha xatırladaq ki, Ermənistan tərəfi dövlət sərhəddində artilleriya qurğularından istifadə edir və Müdafiə Nazirliyi bu təxribatı geniş miqyaslı təxribat adlandırıb. Biz də bu rəsmi məlumatlara istinad edərək xəbərləri sizinlə bölüşürük. Eyni zamanda müzakirə eləmək dövlət sərhədində baş verən bu təxribatlar, hadisələrin gedişatı bizə nəyi deməyə əsas verir? Bizimlə birbaşa bağlantıda hərbi ekspert Telman Qasımov var. Telman bəy, hər vaxtınız xeyir. Xoş
Gördük. Telman Bey, bir var adi atıcı silahlardan ateş açarak təxribat yaradırdılar ermənilər. Bir de indiki məqamda artilleriya qurğularından istifadə ederek bu təxribatın miqyasını daha da genişlendirirler. Ümumiyyətlə, dünən, bugün, son bir haftada baş veren hadiseleri hərbi baxımdan necə qiymətləndirmək olar? Bəli, məlumdur ki, ayın 14-dən başlayarak artık Ermənistanın silahlı kuvvetleri, xüsusən də Zəngəzur istiqamətində aktivliyə başlayıblar, müəyyən qədər orada geri qanuni yenə də əməllərinə əl atıblar. Amma bütün bunlara baxmayaraq, Azərbaycan silahlı kuvvetlerinin bölmələri düşmənin bütün o irəlləməsinin qarşısını almaq üçün bütün cavab olaraq adekvat cavablar veribdir. Və bugün də yenə də saat 13 radələrində məlumatlar, bizdə məlumat əldə etdik ki, yenə də Qızıl Təpəbağı istiqamətindən, xüsusən də o yüksəkliklər tərəfindən, Ermənistanın silahlı qüvvələri tərəfindən Azərbaycana qarşı böyük artilleriyadan və toplardan istifadə olunubdur. Bütün bunlara baxmara yenə də Azərbaycan layiqi olan cavablarını veribdir, düşmən tərəfini çalışıbdır susturmağa. Amma hal-hazırda bu dəqiqə görürüz istiqamətində və xüsusən də Qara Kilsə, yəni Sisyan istiqamətində ateş səsləri eşidilir, yəni ateşlər yenə, açmalar yenə davam edir. Ermənistanın ağır artilleriyaları susmaq bilmir, Azərbaycan istiqamətinə ateşlər açır. Bütün buna baxmaya yenə də Ermənistan çalışır ki, Azərbaycanın arasındakı olan o sərhəd, xüsusən də sərhəd istiqamətində olan vəziyyəti daha da gərginləşdirsin, orada vəziyyəti gərgin vəziyyətdə saxlasın. Dəfələrlə Azərbaycan tərəfi bunlarla bağlı onlara məlumat vermişdi, yəni xəbərdarlıq da vermişdi ki, yəni çalışsınlar ki, orada sakitçilik qoruya bilsinlər, çünki qarşıda böyük bir layihələr var, bütün o layihələr həyata keçirilməsi üçün məhz o ərazilərdən məsələlər çözümünü tapmalıdır. Buna görə də yenə də Ermənistan tərəfi həm daxili siyasi vəziyyətlə bağlı olaraq, həm də müxalifətin radikal qüvvələrin son zamanlar baş qaldırması, bu sahədə öncədən, yəni onlar artıq məlumat verirdilər ki, sərhədlərdə getdikcə vəziyyət gərginləşəcək. Çünki qarşıda o layihələr hansılar ki, Ermənistan öz öhdəliyinə götürmüşdü bütün o projelərin həyata keçirilməsi məsələsində, bütün var güclərindən bunun qarşısını almağa çalışacaqlar və görünür ki, necə dedilər də, bu da baş verdi. Amma bu hər halda ki, Qızıltəpədəki o bugünkü hadisələr, baş verən bu hadisələr birbaşa yenə qeyd etmək istəyirəm ki, Ermənistan tərəfindən atılan bu təxribat xarakteri addımlardır bunlar. Birbaşa bunun məsuliyyətini daşıyan Ermənistan tərəfidir. İndi biz tərəfdən yəni yaralılarımız da var, amma Ermənistan tərəfindən də böyük itkilər var. Məndə ilk olan məlumatlara görə bu rəsmi də olmasa, Ermənistanın silahlı qüvvələri ordusuna aid olan zirehli texnikalardır və ağır artilleriya o qurğulardır, onlar Azərbaycan əlinə keçilibdir, ələ keçirmişik biz onları. Və hal-hazırda Ermənistan Milli Məclisindəki deputatı Eduard Ağacanyan da məlumat veribdir ki, yəni ayın 14-dən buna qədər Ermənistan tərəfi müəyyən qədər mövqelərini artıq itirmişdir. Yəni Azərbaycan silahlı qüvvələrinin nəzarəti altına əlinə keçirilmişdir həmin o yüksəkliklərdə olan mövqelər. Yəni Milli Məclisin parlamentdə Eduard Ağacanyanın bu etiraf etdiyi bir məlumatı mən sizə verirəm. İndi buna baxaraq yenə də Azərbaycan lazım olan bütün o cavab olan o ateşləri cavab verməklə onları susturacaqdır. Amma hal-hazırda ağır vəziyyət olduqca, doğrudan da həqiqətən də ağır vəziyyətdir. Xüsusən də Ermənistan tərəfindən, çünki həm mövqe itkiləri veriblər, həm də ki ağır artilleriya və texnika silah sursat bunlar itiriblər. Azərbaycan nəzarətinə keçirdi bu ərazilərlə və həmin o silah texnikalar. Telman Bey, biz sizə təşəkkür edirik. Məsələyə öz şərhinizi bildirdiniz, fikrinizi səsləndirdiniz. Tamaşaçıların diqqətinə çatdıraq ki, hərbi ekspert Telman Qasımov bizimlə birbaşa bağlantıdaydı. Telman Bey, təkcə hərbi deyil, burada siyasi məqamlara da toxundu. Yəqin ki, sən də fikir verdin, Rəhman. Və bir məsələni qeyd elədi ki, məsələn, regiondakı müvafiq layihələr var. O layihələrin icrasında maraqlı olanlar, yəqin ki, bunun qarşısını hansısa şəkildə alacaqlar. Amma düşünürəm ki, artıq gecikirlər. Alası olsaydılar, artıq bu vəziyyəti gətirməzdilər. Düzdür. Gərginlik arta-arta gedir. Görək bundan sonraki mərhələdə hansı proseslər baş verəcək. Hələ ki izləmə mövqeyindəyik. Hadisələrin gedişatını rəsmi şəkildə nə bölüşüləcəksə biz də ekspertlərlə birlikdə bunu sizə
veya sizin için təhlil edəcəyik? Təbii ki, Ermənistan Silahlı Qüvvələrinin təxribatlarından söhbət gedir və Müdafiə Nazirliyi gün ərzində bizi məlumatlandırır, rəsmi informasiyaları təqdim edir, hansı ki onları biz sizinlə bölüşürük və istəyirik bir daha nəzər yetirək ki, bugün ərzində, bugünün xronikasında nələr var. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 15-i saat 16:15-dən etibarən, noyabrın 16-sı saat 04:30-adək Basarkeçər rayonunun Əzizli, Zərkənd, Aşağı Şorca, Dərə, Göysu, Pəmbək, Şəmsətin rayonunun Çinarlı, Mosıskıx, Yuxarı Mehrab, Ayqəfar, Qulalı və Çəmbərək rayonlarının cil yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrindən Kəlbəcər rayonunun Yellicə, Barmaqbinə, Qədəbə rayonunun Qalakənd, Daryurt, Novoivanovka, Qaravəlilər, Tovuz rayonunun Ağbulaq, Ağdam, Qaralar, Qoşam, Köxanəbi, Hacallı, Əlibəyli, Əsrik, Cırdaxan və Axsafa rayonunun köhnə qışlaq yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusu mövqələrini müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə intensiv atəşə tutublar. Qarşı tərəfin döyüş aktivliyinin qarşısını almaq məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb və qeyd eləyək ki, bu məlumatı Müdafiə Nazirliyi bugün səhər 10:48 radələrində paylaşıb. Deməli, 14:09-da Azərbaycan Müdafiə Nazirliyinin başqa bir açıqlaması oldu. Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədində ölkəmizə qarşı geniş miqyaslı təxribatlara davam edirlər. Qarşı tərəfin hərbi birləşmələri dövlət sərhədində vəziyyəti daha da gərginləşdirmək məqsədi ilə Laçın rayonu ərazisində yerləşən bölmələrimiz istiqamətində müxtəlif çaplı minatan və artilleriya qurğularından atəş açıb Ermənistan tərəfinin təxribatlarının qarşısının alınması məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat tədbirlər görülür. Bir daha vurğulayım, saat 14:09-da yayılan məlumat idi. Təxminən yarım saat əvvəl də bir informasiyanı bölüşdülər ki, Ermənistan tərəfinin törətdiyi təxribata cavab olaraq qarşı tərəfə məxsus tank əleyhinə qurğu və minatan məhv edilib, sərhəddə vəziyyət gərgin olaraq qalmaqdadır. Hazırda döyüş əməliyyatları davam edir. Müdafiə Nazirliyi sərhəddəki vəziyyətlə bağlı ictimaiyyəti mütəmadi olaraq məlumatlandıracaq. Bizə çalışacağıq ki, rəsmi doğru məlumatları sizin diqqətinizə çatdıraq. İndi digər bir maraqlı mövzunu müzakirə edəcəyik, amma çalışacağıq ki, burada da gündəmdən kənara çıxmayaq. Çağdaş medianın inkişafı və ya çağdaş medianın mövcud vəziyyəti mövzusunda söhbətləşəcəyik. Studiyamızın qonağı medianın inkişafı agentliyinin şöbə müdiri Natiq Məmmədlidir. Natiq Məmməd, xoş gəlmişsiniz. Natiq Bey, xoş gördük sizi. Elə yerinə düşər ki, bugün belə bir hadisələr baş verir Ermənistan təxribatları ilə bağlı. Çalışırıq ki, doğru düzgün məlumatlara tamaşaçılarımızdan bölüşək və çağdaş mediyadan əgər danışırıqsa, belə həssas dönəmlərdə xüsusilə medianın diqqətli olmağı vacibdir. Düşünürəm ki, elə burdan yola çıxaraq biz müzakirə aparaq. Belə vəziyyətlərdə necə davranılmalıdır? Bir peşəkar kimi siz daha geniş şərh verə bilərsiniz. Təşəkkür edirəm. Bugün təbii ki, bütün saytların, informasiya deməli, resurslarının, eyni zamanda sosial şəbəkələrin əsas prioritet məsələsi bizim dövlət sərhəddində Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat cəhdidir. Aydın məsələdir ki, media bu məsələlərdə peşəkarlığını göstərməlidir. Məhz belə ekstremal situasiyalarda medianın və eyni zamanda ayrı-ayrı jurnalistlərin özünü necə peşəkar səviyyədə aparması açıq şəkildə biz onun yəni şahidi oluruq. İlk növbədə nə etmək lazımdır? Yəni rəsmi verilən doğru, dürüst məlumatlara istinad olunmalıdır. Biz 44 günlük vətən müharibəsi gedişində də Azərbaycan dövlətinin öz informasiya siyasətini necə operativ, dolğun şəkildə qurduğunun şahidi olduq. Həm cənab prezidentin müsahibələri, fikirləri, eyni zamanda Müdafiə Nazirliyinin qərargahının yaydığı məlumatlar və Azərbaycan mətbuatının da buna adekvat olaraq öz işini qurması bizim ölkəmizin ətrafında informasiya vakumunu dağıtdı. Öz həqiqətlərimizi yerli və beynəlxalq auditoriyaya daha düzgün şəkildə, çevik şəkildə çatdırmağımıza şərait yaratdı. Müharibə hərbi əməliyyatlar başa çatır, amma informasiya savaşında atəşkəs olmur. Bu o deməkdir ki, Azərbaycan jurnalisti də daim ayıq və sayıq olmalıdır. Amma bilirsiniz, burada bir insan faktoru məsələsi var. Hər dəfə bir
ekstremal situasiya yarandıqda, məsəl üçün hərbi əməliyyatlar, sərhəddə baş vermiş hadisələr olduqda, insanlar daha çox şayəyə və dedikodulara meyil edirlər. Və bunun daşıyıcısı isə ciddi media resursları deyil, sosial şəbəkələr və ondan irəli gələn, deməli, ictimai fəallar vəsairədir. Jurnalistin peşəkarlığı məhz bu, belə deyək də, qeyri-rəsmi rəqabətdə üzə çıxır. Jurnalist ciddi media qurumu öz auditoriyasına dəqiq operativ məlumat çatdırmalıdır. Belə ekstremal situasiyada isə dəqiq və operativliklə yanaşı, eyni zamanda mötəbər informasiyanı çatdırmalıdır. Sərhəddə baş vermiş insidentlə bağlı ilk növbədə rəsmi mənbələrə istinad olunmalıdır. Nəinki, tutaq ki, belə deyək də, hansısa sosial şəbəkə fəalına və yaxud da nə dərəcədə mötəbər olmasından asılı olmayaraq, hansısa ekspertin subyektiv fikirlərinə. Yeganə dolğun informasiya mənbəyi rəsmi mənbələrdir. Azərbaycan Müdafiə Nazirliyinin informasiya ilə işi 44 günlük vətən müharibəsində biz bunun şahidi olduq ki, burada hər hansı bir, yəni ki, ciddi irad bildirmək düzgün olmazdı. İş normal səviyyədə qurulur, cəmiyyət məlumatlandırılır. Dedikodular, şayələr o zaman yaranır ki, informasiya cəmiyyətin məlumatlandırılmasında bir deməli, boşluq özünü göstərir. İnformasiyanın ötürülməsi gecikir. Məhz belə şəraitdə həmən o boşluğun yerini dedikodular, şayələr tutur. Hazırki situasiyada isə biz görürük ki, dövlətin müvafiq qurumu operativ reaksiya veribdir, insanlar bu barədə məlumatlıdır və təbii ki, bizim Azərbaycan insanı qalib bir ölkənin vətəndaşıdır, öz torpağında baş verən hadisələrə heç vaxt biganə yanaşmır, bu vətən məsələsidir, milli məsələdir, bizim hamımıza aid olan məsələdir. Məhz bu həssaslıq Azərbaycan jurnalistinin məsuliyyətini daha da artırır. Tək öz çalışdığı hər hansı bir mətbuat orqanında, saytda, qəzetdə, televiziyada deyil, eyni zamanda jurnalistin sosial şəbəkədə davranışı da media etikası prinsiplərindən sinxronluq təşkil etməlidir. Biz sosial şəbəkədə bir panika xarakterli hər hansı bir məlumatı tirajlayıb, öz işlədiyimiz media qurumunda başqa şey yayırıqsa, bu cəmiyyətdə bizə rəğbət qazandırmır. Bir şey ki, bu dərəcədə ümumilli bir məsələdir, bütün cəmiyyətin həssas yanaşdığı məsələdirsə, deməli, biz məsuliyyətli davranmalıyıq, xəbərin dəqiqliyi, operativliyi ilə yanaşı, onun mötəbərliyinə mütləq diqqət yetirmək lazımdır. Deməli, Natiq müəllim, medianın inkişafı agentliyi də jurnalistlərin peşəkarlığının artırılması məqsədi ilə bir çox layihələr həyata keçirdi, xüsusən də müharibə başa çatandan sonra. Bu layihələrin nəticəsini necə qiymətləndirmək olar? Xüsusən də belə bir sual ünvanlamaq istəyirəm. Azərbaycan mediası fövqəladə və ekstremal hallara nə dərəcədə hazır hesab edə bilər özünü? Azərbaycan jurnalistikası vətən müharibəsindən şərəflə çıxdı. Azərbaycan jurnalistləri həm ölkənin informasiya təminatını həyata keçirdilər, həm öz peşələrini səngərə dəyişib hərbiçi kimi onun keşiyində dayandılar. Allah rəhmət eləsin, bizim şəhidlərimiz oldu. Öz vəzifə borçlarını yerinə yetirərkən məhz informasiya əldə etmək naminə onlar öz həyatlarını itirdilər. Müharibənin başa çatmasından qısa vaxt sonra, təxminən 2 ay sonra yaranan Medianın İnkişafı Agentliyinin qarşısında duran prioritet məsələlər var. Bu prioritet məsələlərdən biri də məhz hərbi reportyorluğun inkişaf etdirilməsi, ekstremal şəraitdə jurnalistlərin fəaliyyətinin, peşəkarlığının artırılması yönümündə bilik və bacarıqların onlara aşılanmasından ibarətdir. Biz bu baxımdan, deməli, beynəlxalq təcrübəni öyrənərək Azərbaycanda tətbiq etməyə başladıq. Deməli, Əl-Cəzirənin təcrübəsindən geniş istifadə olundu. Beynəlxalq səviyyəli ekspertlər, o cümlədən Əl-Cəzirə ekspertləri ADA Universitetində jurnalistlər üçün silsilə təlimlər keçdilər.
Yəni bu ekstremal şəraitdə necə davranmalı, atəş xəttində hansı addımlar atılmalı, ilkin tibbi yardım necə göstərilməli, informasiyanın hazırlanması, ötürülməsi, hansı mexanizmlərin həyata keçirilməlidir. Bütün bunlar hamısı deməli bu təlimlərdə aşılandı. Digər tərəfdən deməli əməkdaşlığımız çərçivəsində TİKA Türk Qalxınma Ajansı ilə media agentliyinin birgə deməli təşəbbüsü nəticəsində Ankara Hərbi Savaş Akademiyasında bizim Azərbaycan jurnalistləri, 20-yə yaxın Azərbaycan jurnalistləri orada təlimlərdə iştirak elədilər. Bu insanlar 44 günlük vətən müharibəsində də hərbi reportör kimi çalışmışdılar. Müasir jurnalistikanın hansı standartları, dəyərləri var orada texnikadan, deməli davranmaqdan tutmuş xəbərin hazırlanması, ötürülməsi, həmin situasiyada jurnalistin nə etmək lazımdırsa, bu təlimlərdə onlara həmin bilik və bacarıqlar aşılanmışdır və bu proses təbii ki, davamlıdır. Bu proses ardıcıl xarakter daşıyır. Gələn üçün artıq bizim prioritetlərimiz məlumdur və həmin prioritetlərdə də biz bir daha məhz bu istiqamətdə işimizi quracağıq. Bugün baş vermiş hadisə də bir daha göstərir ki, Azərbaycan jurnalistikası bu istiqamətdə, xüsusən də ekstremal vəziyyətlərdə öz ayaq sayıqlığını qorumalıdır. Bu vəziyyətlərə biz hazır olmalıyıq. Bu vəziyyətdə cəmiyyətin informasiya ilə təmin edilməsi, ictimai rəyin yönləndirilməsi birbaşa medianın fəaliyyəti ilə, jurnalistlərin fəaliyyəti ilə bağlıdır. Bunları da aşılamaq üçün müxtəlif vasitələr var, təlimlər, təcrübə mübadilələri var ki, media agentliyi bu istiqamətdə sistemli şəkildə fəaliyyət göstərir. Hərbi jurnalistlərin hazırlanması da bura daxildir, yəqin ki, xüsusilə hərbi jurnalistlərdən söhbət gedir və hərbi siyasi mövzuda yaza bilən media nümayəndələri. Hərbi jurnalistika, bu bilirsiniz, jurnalistikanı yəni biz sahələrə parçalaya da bilərik, onu yəni müxtəlif istiqamətlər üzrə bölə də bilərik, amma məhz hərbi savada malik olan və məhz belə bir situasiyada reportajlar hazırlamağı bacaran jurnalistlərin yetişdirilməsi təbii ki prioritetdir. Bu, qeyd etdiyim kimi, gələn il Media İnkişaf Agentliyi üçün də əsas istiqamətlərdən biri olacaqdır. Hərbi reportyorların sistemli təlimlərə cəlb edilməsi və yeni nəsil hərbi reportyorların yetişdirilməsi istiqamətində addımlar düşünmüşük. Bunu bir klub formatında digər yerli və beynəlxalq ekspertləri cəlb etməklə inkişaf etdirmək niyyətimiz var. Hər halda bu, biz elə bir regionda yerləşirik ki, elə bir, yəni ki, bizim bu tələblər elədir ki, məhz Azərbaycan jurnalistikasının ekstremal situasiyalara hazırlığının artırılması daim diqqət mərkəzində olmalıdır və biz də bu istiqamətdə addımlar atırıq. Natiq müəllim, çox sağ olun fikirlərinizə görə, minnətdarıq sizə. Biz əslində çap mediasından da danışmaq istəyirdik, daha doğrusu. Sadəcə gündəm mövzuları elə gətirdi ki, digər istiqamətli seçməli olduq. Təşəkkür edirik sizə, minnətdarıq. Sağ olun. Qeyd edək ki, studiyamızın qonağı Medianın İnkişaf Agentliyinin şöbə müdiri Natiq Məmmədli idi. Biz isə efirimizi digər istiqamətlərlə davam etdirək. Sizinlə bölüşmək istədiyimiz xəbərlər var. Eyni zamanda dövlət sərhədindəki vəziyyət də diqqət mərkəzindədir. Müdafiə Nazirliyi yeni rəsmi məlumatları bizimlə paylaşsa, dərhal biz də sizinlə bölüşəcəyik. Yəqin ki, irəliyən dəqiqələrdə başqa maraqlı müzakirələri də sizə elə maraqlı şəkildə təqdim eləyəcəyik. Bu arada bir daha Müdafiə Nazirliyinin paylaşdığı son məlumatları, Ermənistan təxribatları ilə bağlı informasiyaları diqqətinizə çatdıraq. Ermənistan tərəfi dövlət sərhədində artilleriya qurğularından istifadə eləyir və ölkəmizə qarşı geniş miqyaslı təxribatlarını davam etdirir. Qarşı tərəfin hərbi birləşmələri dövlət sərhədində vəziyyəti daha da gərginləşdirmək məqsədindən Laçın rayonu ərazisində yerləşən bölmələrimiz istiqamətində müxtəlif çaplı minaatan və artilleriya qurğularından atəş açıb Ermənistan tərəfinin təxribatlarının qarşısını alması məqsədindən Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat tədbirlər görülür. Təbii ki, məsələ diqqətimizdədir.
proqramın gedişatında saat 5-ə qədər müxtəlif ekspertlərlə baş verən hadisələri müzakirə edəcəyik. Amma gündəmin başqa xəbərləri də var. Məsələn, karantin rejiminin əhəmiyyətli dərəcədə yumşalması nəticədə iqtisadi artımın bərpasının sürətlənməsi, dünya əmtəə bazarında, o cümlədən neft bazarında qiymətlərin davamlı yüksəlməsi ümumdaxili məhsulun artım dinamikasını gücləndirməkdədir. Bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov Milli Məclisin bugün keçirilən iclasında 2022-ci ilin dövlət büdcəsinin müzakirəsi zamanı deyib. Cari ilin yanvar-oktyabr aylarında ümumdaxili məhsul 4,9%, o cümlədən qeyri-neft sektorunda 6%-dan çox artmışdır. Tikinti sektoru istisna olmaqla iqtisadiyyatın bütün sahələrində artım templərinin sürətlənməsi müşahidə olunur. Bu şəraitdə İqtisadiyyat Nazirliyinin qiymətləndirmələrinə görə cari ildə iqtisadi artım tempinin 5%-dən yuxarı olması gözlənilir. Qeyri-neft sektorunda iqtisadi artımın sürətlənməsinin mühüm təkan verici amillərindən biri də qeyri-neft sənayesidir. 2017-20-ci illərdə qeyri-neft sənayesində əlavə dəyərin orta illik artım tempi 9% ətrafında olduğu halda, cari ilin 10 ayında qeyri-neft sənayesində əlavə dəyər 20%-dən çox artmışdır. Son illər sənaye zonalarının inkişafı sayəsində həyata keçirilən siyasət nəticəsində sənaye zonalarında istehsalın ölkə üzrə cəmi qeyri-neft sənayesi istehsalında xüsus çəkisi 2017-ci ildəki 3%-dan cari ilin 9 ayında 14%-dək yüksəlmişdir. Ötən saatda xəbərini sizinlə bölüşdü. Eksternat imtihanlarla bağlı onlayn sənəd qəbuluna artıq start verilib. Maraqlıdır bu proses necə keçəcək və süzgəcdən imtihanlarla bağlı imtihanda iştirak eləmək istəyən şəxslər nələri bilməlidirlər? Diqqətlə dinləyin. İndi birbaşa bağlantıda suallarımızı Bakı Şəhər üzrə Təhsil İdarəsinin məsləhətçisi Təranə Piriyeva cavablandıracaq. Təranə xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi və Təranə xanım, eksternat imtihanları ilə bağlı əhalinin bilməli olduğu xüsusi detallar hansılardır? Zəhmət olmasa geniş formada danışaq bunu ki, əlavə suallar yaranmasın. İlk növbədə tamaşaçıları salamlayıram. Eksternat təhsil alma forması üzrə aralıq imtihanları hansı məqsədlər təşkil olunur? İlk növbədə təhsildən yayınmış, müxtəlif səbəbdən təhsilini başa vura bilməyən şəxslər üçün təhsildin, əhalinin savadlılıq səviyyəsinin artırılması və təhsildə fasiləsizliyin təmin edilməsi məqsədi ilə keçirilir və bu qaydalarla tənzimlənir, Təhsil Nazirliyi tərəfindən təsdiqlənmiş. Hər il olduğu kimi bu ildə 2021-22-ci tədris ili üçün biz artıq aralıq imtihanlarına, imtihanlarda iştirak üçün ərizələrin qəbuluna başlamışıq. Yəni 16 noyabr 2021-ci il tarixindən dekabr ayının 15-nə qədər, yəni bir ay müddətində onlayn formada sənəd qəbulu həyata keçiriləcək və bu barədə məlumat Bakı Şəhər üzrə Təhsil İdarəsinin rəsmi elektron ünvanında baku.edu.gov.az səhifəsində yerləşdirilmişdir və biz belə deyək, müxtəlif səbəbdən təhsilini başa vura bilməyən şəxsləri həmin sayta daxil olaraq imtihanlar barədə, sənəd qəbulu və tələb olunan sənədlər barədə ətraflı məlumat əldə etməyə dəvət edirik. Deməli, ilk növbədə ərizə forması yüklənməlidir və vətəndaş özü barədə məlumatları daxil edərək digər tələb olunan sənədlərlə birlikdə elektron ünvana göndərməlidir. Daha sonra dekabr ayının 20-si və 28-i aralığında mövcud pandemiya şərtlərinə riayət edərək biz imtihanların onlayn şəkildə keçirilməsini planlaşdırmışıq və bu məqsədlə müvafiq komissiyada yaradılacaqdır. Eksternat imtihanlarda əsasən nə qədər insan iştirak edir? Siyahı baxımından, say baxımından ümumilikdə vəziyyət necə olur? Və gözləntilər nələrdir bu il üçün? Demək olar ki, təxmini say eyni olur. İl bə il biz bunu müşahidə edirik. Ötən ildə biz pandemiya şəraitində sənədlərin onlayn formada qəbulunu həyata keçirdik və imtihanlar da onlayn müsahibə formasında təşkil olundu. Ötən il bizim imtihanlarda 311 nəfər şəxs həm ümumi orta təhsil səviyyəsi üzrə, həm də tam orta təhsil səviyyəsi üzrə iştirak etmişdir. İndi bu il hazırda sənəd qəbulu başlayıb və artıq bir neçə
vətəndaş bizə müraciət edib imtahanlarda iştirak etmək istədiyilər. Təranə xanım, çox sağ olun. Biz sizə təşəkkür edirik bu barədə bizi ətraflı məlumatlandırdığınız üçün. Tamaşaçıların diqqətinə çatdıraq ki, Bakı şəhəri üzrə təhsil idarəsinin məsləhətçisi eksternat imtahanlarla bağlı bizə danışdı. Təranə Piriyevadan söhbət gedir. Bir daha minnətdarıq. Bu arada maraqlı bir istiqaməti də sizinlə bölüşmək istəyirik. İşğaldan azad olunan ərazilərimizdə 800-ə yaxın arxeoloji abidə mövcuddur. Bunlardan Azıq mağarası, Tağlar mağarası dünya əhəmiyyətli mağaralardır. Bunu Milli Elmlər Akademiyasının Bakıxanov adına Tarix İnstitutunun əməkdaşı Faiq İsmailov deyib. Arxeoloji abidələr qeydiyyata alınmışdır ki, bunun bir çoxları deyim ki, ermənilər tərəfindən istismara məruz qalmışdır. Bu arxeoloji abidələr sırasında Azıq mağarası daha mühüm əhəmiyyət kəsb edir. Ermənilər üçün ermənilər həmin ərazidə deyək ki, geniş qazıntı işləri aparmış. Həmin Azıq mağarasının 7 girişindən 5-ini tamamilə təmizləmiş. Mağaranın içərisini 5 metr dərinliyində qazmış və əldə etdikləri nəticə burada heyvan sümükləri, məişət əşyaları və s. olmuşdur ki, onlar bu əşyaların hamısını deyək ki, Qarqaz çayı sularında yuyaraq, onu kisələrə doldurub Ermənistana, oradan da digər ölkələrə aparılmışdır. Ona görə ki, deyək ki, burada onlar eyni zamanda ermənilər o ərazilərdəki abidələrimizi qanunsuz istismar edərkən, orada Amerikadan, İngiltərədən, Fransadan, Rusiyadan və s. dövlətlərdən burada arxeologlar dəvət eləmişdir. Onların iştirakı ilə, yəni bu qazıntı işlərini aparırdılar. Ümumilikdə götürəndə deyək ki, Azıq mağarası çox mühüm əhəmiyyət kəsb eləyən abidələrimizdəndir. Bu abidənin gələcəkdə açıq səma altından muzey təşkil olunması bu dünya turizmini özünə cəlb eləyən çox əhəmiyyətli bir Azərbaycan-Ermənistan sərhədində baş verən hadisələrlə bağlı artıq Rusiyalı hərbi ekspertlərin yanaşmaları var. Onların bəzilərini sizinlə bölüşmək istəyirəm. Ermənistan-Azərbaycan sərhədində törədilən təxribatlar regiondakı sabitliyi pozmaq məqsədi daşıyır. Ermənistan-Rusiya sülh məramlarını Azərbaycan hərbçiləri ilə qarşıya gətirməyə çalışır. Bu təxribat açıq-aşkar Rusiya sülh məramlarına qarşı yönəlib. Bunu Rusiyalı ekspertlər sosial şəbəkələrdə və müxtəlif saytlarda yazırlar. Ermənistan tərəfi mütəmadi olaraq təxribat törədir. Fikrimcə, bu məsələ ətrafında araşdırılma aparılmalıdır. Təxribatların qarşısını almaq üçün uyğun tədbirlər görülməlidir. Və açıqlamaların çoxusunda, yəqin ki, sən də diqqət edirsən, qeyd olunur ki, Rusiya bu təxribatların qarşısını almalıdır. Bu məsələdə cəhd göstərməlidir. Yəqin ki, biz bununla bağlı hansısa xəbərləri oxuyarıq, yeni məlumatlar gəlsə dərhal sizinlə bölüşəcəyik. Bir daha xatırladaq, dövlət sərhədində vəziyyət gərgindir. Geniş miqyaslı təxribatlar törədilir Ermənistan silahlı qüvvələri tərəfindən və biz də mütəmadi olaraq izləyirik. Gözümüz xəbər lentindədir ki, yeni bir məlumat gəlsə, yeni informasiya gəlsə, rəsmi məlumatlardan söhbət gedir. Dərhal onu sizinlə bölüşə bilək. Müdafiə Nazirliyinin ən son məlumatı sərhəddəki vəziyyətlə bağlı 14.58-də paylaşılıb və Ermənistan silahlı qüvvələrinin döyüş vasitələrinin məhv edilməsi ilə bağlı istiqamətlər vurğulanır ki, Ermənistan tərəfinin törətdiyi təxribata cavab olaraq qarşı tərəfə məxsus tank əleyhinə qurğu və minatan məhv edilib, sərhəddə vəziyyət gərgin olaraq qalır. Döyüş əməliyyatları davam edir. Müdafiə Nazirliyi sərhəddəki vəziyyətlə bağlı ictimaiyyəti mütəmadi olaraq məlumatlandıracaq. Təbii ki, artilleriya qurğularından əgər erməni tərəf istifadə edirsə, minatanlardan istifadə edirsə, tankları artıq proseslərə cəlb edibsə, demək ki, bu təxribatların miqyası doğrudan da genişdir və haqq təbii ki, Azərbaycan tərəfdədir. Azərbaycan öz ərazi bütövlüyünü təmin edib və Azərbaycan hərbçiləri, hansı ki, hazırda xidmətdədirlər, sərhədlərimizi qoruyurlar, çox böyük şərəflə, böyük güclə dayanıblar və bir qarış torpağı belə təxribata qurban verməzlər. Təbii ki, Müdafiə Nazirliyinin yaydığı məlumatlarda da qeyd olunur ki, bugünkü təxribatlara baş verən, yəni Ermənistan silahlı qüvvələrinin törətdiyi bütün təxribatları Azərbaycan tərəfi, Azərbaycan silahlı qüvvələri adekvat cavab verir. Biz elə bu xəbərlərlə burada ikinci hissəni yekunlaşdırmaq istəyirik. Bir neçə dəqiqə
dəqiqədən sonra iş vaxtı proqramının 3-cü hissəsində görüşəcəyik. Müzakirə olunmalı məsələlər var, yenilənən xəbərlər olduqca da onu da sizinlə paylaşacaq. Odur ki, gözünüz bizdə olsun, birazdan görüşürük, hələlik.